Püşkatma mərasimi yaxınlaşarkən İranlı futbol azarkeşlərinin də narahatlıqları artır. Mərasimi İranda dövlət televiziyası İRIV yayımlayacaq. Ölkədəki yayım qaydalarına əsasən, qadınlar efirə yalnız qapalı geyimlərdə çıxa bilər və paltarlar istənilən qədər qapalı olmadığı halda yayım dayandırılır. Bu səbəbdən İranlı azarkeşlər püşkatmanı izləyə bilməməkdən qorxur. Artıq İranlı fanatlar sosial media vasitəsilə Maria Komandnaya mesaj yazaraq açıq-saçıq geyinməməyi xahiş ediblər. Qeyd edək ki, Almaniyada keçirilən Dünya Çempionatı 2006-nın püşkatma mərasimi zamanı Alman modeli Heidi Klum'un paltarı Braziliyada baş tutan püşkatma zamanı isə samba rəqqasları səbəbindən İranda yayım bir neçə dəfə kəsilmişdi.